Aysu, indi zəhmət olmasa sual cümləsi qur görüm. Əmi qoyuruq qabağa ay anda. Mübtədadan əvvələ əmi yerləşdiririk və nə cür alınır bizdə? Sual işarəsi də. Ay. Bizdə orada sual da var. Ver o karopkanı bizə. Number yazılan. Haha, number. Aha, bu karopkanın içində aç görüm. Open it please. Aha, sual, sual. Burada sual da olmalıdır. Suallar da var. Sual cümləsi yaratmaqdan ötürü. Bax, burada sual da var. Göstər görüm, göstər onu mənə. Yox, göstər, göstər. Afərin, afərin. İndi sual cümləsi axırında qoyuruq da, sual işarəsini. Cümlənin axırında qoyuruq, düzdür? Cümlənin axırında. İndi bir daha oxu. Burada cümlənin axırında qoydun sən. Cümlənin axırında sualı qoydun. Aha, afərin. Well done. Am I? Ego. Gəl intonasiyayla deyək. Am I a girl? Am I a girl? İndi mən... hansını seçirsən? Cavab, cavab olaraq hansını seçirsən? Yes, I am. İli no, I am not. Hansını seçirsən? Sən qız deyilsən, deyəcəksən. Yes. Yes seçirsən. Göstər görüm, aşağıda tut, aşağıda. Yes, I am seçirsən. Düzdür. Bu sualın cavabını sən seçdin ki, yes, I am. Yes. Well done, Aysu.